Hə, Novruzda şəkər bura paxlava bişirmək bu min ilin adət ənənəsidir. Ay qızlar, hər xanımın da öz sirri var. Kitabçanın arasında qoyurlar, bəzən o reseptləri gizlədirlər, heç kimə demirlər. Maraqlıdır, görəsən, şəkər buranın xəmirinə nə qatmaq lazımdır ki, bax, bu cür naxışları itməsində gözəl olsun. Bizim bu gözəl qoğaldakı kiflənməsin. Ha, maraqlıdır, görəsən, paxlava qurumasın deyə nə etmək lazımdır? Mən paxıl adam deyiləm. Öz sirrimi indi xanımlarla bölüşəcəm. Bir də ki, ay qızlar, sir deyəndə nə siri? Bir, hamısı göz qarşısında. Yağımındakı adı elə əsil bayrama uyğundur. Bir şey deyim, Novruz bayramı bölüşmək, paylaşmaq bayramıdır. Və hər bir əzizimizin, doğmamızın adına bir şam yandıraq. Şam ümiddir, şam ışıqdır. Gəlin, ışıqlı bir dünyaya gözəcək. Və bu bayramda əzizlərimizi həmişə yad edək. Ay qızlar, deyirəm ki, arzu tutmaq gözəldir. Gəlin, arzu edək ki, sizin o bəxtiniz də bu süfrə kimi açıq olsun. Bayramınız mübarək. Novruz bayramınız mübarək.